Ermənistan Zəngəzur dəhlizinin icrasına əngəl törətmək istəyir, amma nail ola bilməyəcək. Biz onları məcbur edəcəyik. Bunu Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında deyib. Bu artıq Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri neçə dəfə artıq görüşüblər. Nə barədə danışırlar? Əməkdaşlıq barəsində. Biz əməkdaşlığın əleyhinəyik? Yox. İndi Ermənistan əməkdaşlıqdan boyun qaçırır. İndi Ermənistan Zəngəzur dəhlizinin icrasına əngəl törətmək istəyir. Amma nail ola bilməyəcək. Məcbur edəcəyik onları. Məcbur edəcəyik. Necə ki, qovmuşuq torpaqlarımızdan, bütün istədiyimizə nail olacaq. Amma o vaxt Ermənistanla əməkdaşlıq etmək bizim işimizə gələrdimi? Əlbəttə ki, yox. Nə qədər deyirlər ki, qoy vətəndaş cəmiyyətinin nümayəndələri gəlsinlər, görüşsünlər. Bir müddət belə görüşlər var idi. Amma biz gördük ki, burada əsas mahiyyət kənarda qalır. Sanki müharibə olmuyub, Xocalı soyqırımı olmuyub. Bizim qaçqınlarımız, köçkünlərimiz sanki öz torpaqlarından ermənilər tərəfindən qovulmuyub. Binalarımız, məscidlərimiz dağılmıyıb. Necə biz bunu unuda bilərik? Nə qədər çalışdılar bizi inandırsınlar ki, bizim neft kəmərlərimiz keçdi Ermənistan ərazisindən. Və mən buna rədd cavab verəndə, ondan sonra Bakı-Tbilisi-Ceyhan neft kəmərinin maliyyələşməsini bir il yubatdılar.